İtalya'dan sonra Almanya'da koronavirüs hastaları arasında seçim etmeye başlayıp, Almanya'nın 7 müxtəlif həkimlər birliği ölkədə fəaliyyət göstərən 410 minə yaxın həkimə 11 səhvəlik göstəriş göndərib. Sağalma ehtimalı olmayan xəstələr ölümə tərk ediləcək. Onların yerinə yaşamaq ehtimalı olanlara baxılacaq. Qeyd edək ki, Almaniyada 43.862 nəfər virusa yoluxub. Qurbanların sayı 351 nəfərdir. Avropada virusun ən çox ölümə səbəb olduğu İtaliyada da eyni addım atılır. Daha yaşlı xəstələr ölümə tərk edilir.